Ki mühafizə və texniki bitkilər elmi tədqiqat institutunda elmi praktiki seminar keçirilib. Tədqiqatların birgə aparılmasının tənzimlənməsi üçün təşkil edilən seminarda Azərbaycanda kənd təsərrüfatı sahəsində fəaliyyət göstərən aqrar şirkətlərin nümayəndələri, institutun alimləri və elmi işçiləri iştirak edib. Çıxışlarda ölkədə yetişdirilən texniki bitkilərin problemlərindən, zərər vericilərə qarşı mübarizə üsullarından, eləcə də məhsuldarlığın artırılması istiqamətində görüləcək işlərdən danışılıb. Eyni zamanda seminarda şirkətləri maraqlandıran, əkin sahələrində yaranan çətinliklər, yeni sortların becərmə üsulları haqqında ətraflı məlumat verdi. Bununla yanaşı tədbirdə gələcəkdə daha yaxşı məhsuldarlıq əldə etmək və xəstəliklərin qarşısının alınması yönündə institutla aqrar şirkətlər arasında qarşılıqlı əməkdaşlıq barədə müzakirələr aparılıb. Belə bir məsləhət verildi ki, institutun da aparılan elmi tədqiqat işlərinin şirkətlərin sahələrində həyata keçirilməsini təmin edilsin və şirkətlər də, institut da öz şirkətlərin sifarişi əsasında elmi tədqiqat işlərini onların sahəsində həyata keçirsinlər. Və bu məqsədlə bugün bizim tədbir baş tutmuşdur və